Salam uşaqlar, rus dili 5-ci sinif üçündür və bizim 10-cu dərsimizdə uşaqlar urok desyatı. Gəlin oxuyaq drujok. Deməli bu neydin? Adı da uşaqlar drujok. Gəlin indi mən oxuyum bunu. Ondan sonra işləyərik. У меня теперь есть друг, преданный и верный. Без него я как без рук, если откровенно. Мы гуляем во дворе, весело играем. Скоро в школу в сентябре вместе зашагаем. Другу я любой секрет расскажу без страха. Я несу ему котлет, спрятав под рубахой. Ешь, мой маленький дружок, что еще затеешь? Ты пока еще щенок, а дружить умеешь. Агибалова. Uşaqlar, burada nədən danışır? İtin, deməli, etibarlı, deməli, sədaqətdə olmağından danışılır. Yəni, bir yerdə oynayırlar. Evdən, deməli, kotletləri gətirir, gizdin-gizdin verir. Bax, belə, uşaqlar, və gəlin, dayanmadan keçək. Yeni sözlərimiz var. Uşaqlar, verni, etibarlı deməkdir. Predani, sadiq deməkdir. Откровенно, səmimi, как без рук, yəni, əlsiz kimi də, yəni, sanki əlləri yoxdur. Вместе зашагаем, bir yerdə gedərik birlikdə. Şinok deməli, küçüktür. Спрятав, yəni, gizlədib. Затеешь, başlamaq, без страха, qorxmadan. И подрубаха köynəyin altında. Burada birinci tapışıqda uşaqlar. Şifahi şəkildədir. Klaster со словами, которые описан дружок. Burada klaster nedir? Uşaqlar, drujokdur və hansı onun, deməli belə deyək də, hansı onun xüsusiyyətləri? Əlbəttə ki, predani, verni, etibarlı, sadiq dost deyə, deyə bilərsiniz. Və burada uşaqlar bizim, deməli, belə deyək də, qaydamız var. Uşaqlar, saqlasını, samitlərdir. Deməli, bilirsiniz ki, samitlər bizdə cütlük olanlar var və yəni cütlüyü olmayanlar. Ne parniyə deyilir uşaqlar? Parniyə, yəni bu zvonki uşaqlar cingiltili samitlərdir. Çar, qluhiyə. Deməli, qluhiyə saqlasını. Yəni, çar samitlərdir. Və niyə parniyə deyilər? Çünki hər birinin bir-birinin yəni cütlüyü var da. B hərifinin p deyə. V, f, g, k, d, t. Ж, Ш, З, С. Və hansında ki, uşaqlar yoxdur, deməli, cütlüyü. Burada zvuki Ж, Ш, Ч, Ш называется шипящим. Yəni, xışıltılı həriflərdir uşaqlar. Bunları hamısını əlbəttə ki, yadınızda saxlamalısınız. Hər bir dərsdə mən izahını verirəm. Uşaqlar elə biləm sizin üçün elə çətin olmaz. Zvonki saqlasını zvuki. Zvonki, dediyim kimi, cingiltili samit səslər B, V, G, D, J, Z v qansı slova proiznosica qaq gluhi. Deməli, bu hərflər, deməli, sözün sonunda kar kimi eşidilir. Məsələn, dub, palıd deyiriksə, görürsünüz, o da p kimi eşidilir. Lev, aslandı, şirdi, məsələn, amma f deyə. Məsələn, sneg, qar. Amma k kimi, qorad, şəhər, görsünüz, t kimi. Yəni, hamısı bu hərflər, deməli, cingildi hərflərimiz, necə eşidirik? Yəni, səslər, əlbəttə ki, kar səslər kimi eşidir. Və burada nə inəmək lazımdır? Bilmək üçün ki, dub yazılır, yoxsa yox. Məsələn, dub yazılır, amma bilmirsiniz, dub deyə oxuyursunuz, düzdür mü? Və burada necə bilə bilərsiniz? Əlbəttə ki, onu ya cəm xalına qoya bilərsiniz. Məsələn, dub, palıd və dubı. Dubı deyəndə, b orada o dəqiqə eşidilir uşaqlar. Onda da özünüzü, məsələn, bu cür düzgün şəkildə özünüzü yoxlaya bilərsiniz. Gəlin, indi ikinci tapşırıqa keçək uşaqlar. İkinci tapşırıqda... Так, nə var burada? Прочитайте, обратите внимание, как произносится слова. Aha, bu da şifahi şəkildədir uşaqlar. Deməli, burada, məsələn, zup, sup. Görürsən, b, p deyə. Zup, sup. Ostrov, şkaf. Druk, luk. Sosed, samolyot. Görürsənizmə? Maroz, les. S, burada da eyni şəkildə. Z, görürsənizmə? S kimi eşidə bilərik uşaqlar. Keçək, deməli, 3-də uşaqlar burada. Составьте, запишите пары слов, которые оканчиваются на парные, глухие и звонкие согласны. Назовите лишнее слово. Uşaqlar, deməli, hansı kardı, hansı da
жеңілтеледі. Hansı söz demeli sonluğu, uşaqlar sonluğu, который оканчивается deyir burada. Demeli hansı, belə deyək də, kar, həm də cingiltili. Uşaqlar, üzr istəyirəm, buna taqıldı bilmirəm. Hər dəfə qonşulardan belə bir məzəli taqıldalar gəlir. Taq fikrimi də yayılır. Belə deyək. Rasqaz. Məsələn, rasqaz. Hara yaza bilərik? Əlbəttə ki, z deyiriksə, rasqaz. Düzdürmü? Z burada s kimi eşidilir. Məsələn, kruq. G. G bizdə, əlbəttə ki, hansıdır? Zvonki saqlasını. Düzdürmü? Onda biz k kimi eşidirik. Mil yoxdur. Bu mil deməli içindən çıxır. Kvadrat. T, D kimi eşidilir. Jiribionok. K, G kimi. Şkaf. Düzdüm. F, V. Sonra golas. S və Z deyə. Gorad. T kimi. Vızav. F kimi. Gördüm. Bir mel sözü buradan çıxmalıdır uşaqlar. Aha. Dörddə uşaqlar. Burada da neynəmək lazımdır? Burada da dörddə. Позоревнуюсь с соседом по карте, кто быстрее найдет стихотворение «Дружок». Слова, которые оканчиваются на глухие и звонкие согласны, шипящими. Демеле ушаглар, бурда не истерся. Демеле дружок шеиринен. Бурда не инемелесіңіз. А. Хансики чар в джингилтили, саметлера кутарыр в хшылтылы. С шипящими. Демеле онда бахырсыңыз. Və qaydıya və qaydıya uyğun yaza bilərsin uşaq. Gəlin, baxaq. Bax, məsələn, mən görsədim, o qədər də çətin deyil. Məsələn, götürək, hansı ki, samitə qutarı o sözləri götür. Məsələn, q ilə qutardı. Baxırsınız, aha, q ilə qutarır, deməli, bu cingildili, zvonki saqlasını. Görsünüz mü? Zvonki saqlasını q-nın k deyə, druk deyirəndə biz q eşidirik. Bu cür uşaqlar hamısında, yəni, məsələn, ruk deyiriksə, görsünüz, q var burada. K, deməli, bunu yaza bilərsiniz. Sonra, aha, sonra, tak, sekret, məsələn, t, etə qluxaya uşaqlar, bu çardı. Bax, bu cür katlet deyə, hamısını bu şəkildə drujuk deyə, hamısını yaza bilərsiniz və yaza bilərsiniz ki, hansı, məsələn, kar samitə qutarır, yoxsa, məsələn, Belə deyək də, cingiltili ya da xışıltılı uşaqlar. Yəni, burada o qədər çətin bir iş yoxdur. Və agarot sözü var bostan və görək neçə söz biz tapa bilərik. Məsələn, agarot var, sonra var rot, nəsildə məsələn, ya da cins deyə bilərik. Sonra rog, buynuz deyə bilərik. Rog. Sonra dog, dog itləri var da belə. Sonra got, il. Deyə, bax, bir neçə söz biz tapdıq uşaqlar. Шестое. Закончите предложение, подобрав антонимы к выделенным словам. Определите, в каких словах есть глухие согласны. Burada da uşaqlar antonimləri yazmalı və hansı sözdə, məsələn, çar, samitlər varsa onları yazmalısınız. Yəni, burada mən elə biləm ki, problem olmayacaq. Gəlin, burada yazın. Məsələn, эта сумка легкая, а та какая? Məsələn, тяжелая, ağır. Gəlin, onu yazın mən. Yaza bilərsiniz. Nömr 6. Eta sumka lёгкая, a ta, mən hamısını yazmıram, тяжёлая deyəm, ağırdı. Yəni, bu çanta çox yüngüldü, amma bu ağırdı deyəm. Тяжёлая. A ta, тяжёлая. Sonra, сестра младше, a brat старше deyə yaza bilərik. Deməli, bacım kiçikdir, qardaşım da böyükdür deyəm. Старший, для язрак. Третье. Этот забор высокий, ага, а тот, я забыла реки, низкий, амса эксмена, верир. И четвертое. Зимой погода холодная, а летом жаркая, для жаркая. Угу. Gəlin, indi
7-yə keçək. Uşaqlar, mən bir də görsədim, bunu yaza biləsiniz. Və burada, deməli, 7-də nə eləməlisiniz? Найдите слова с парными согласными на конце. Deməli, cütlükləri yığmalıyıq. Məsələn, look sözü və look olanda, əlbəttə ki, g onun cütlüyüdür də, творог. Look и творог. Sonra lob, lob, ukrop deyə yaza b, b. Sonra dom, dom, baxaq. Amma m yoxdur, cütlük deyil. Ona görə də dom biz yazmırıq. Çünki m-nin cütlüyü yoxdur, düzdürmü? İ, kratka, l, m, n, r, onun cütlüyü yoxdur. Ona görə də list, list deyiriksə, əlbəttə ki, t, g deyə biz deməli, list, got. Mayonez, mayonez, z, s olmalıdır. Bu cür. Mayonez, z, s. Çünki olur uşaqlar cütlüklərdə. Burada ветер, r-nın da cütlüyü yoxdur və domun da. Bu ikisi qalır belə. Və burada da uşaqlar yadımıza salaq. Bilirsiniz ki, o vada sözündə. Deyilə, asan şəkildə sizə deməli, başa salım ki, sizə izah edim ki, voda yazılırsa, voda, bezudarna, yəni vurğulu deyilsə, avtomatik A kimi oxunur, voda deyə oxunur. Vurğu O-ya düşürsə, əlbəttə ki, O kimi oxunur. Burada da A-ya düşürsə, deməli, avtomatik O, voda A kimi oxunur. Bir də, vesna sözü, Y, vesna yazılır, görsənizdə? Baxırsınız ki, y vurğusuzdursa, y vesna deyə biz i kimi oxuyuruq. Əlbəttə ki, y-ya düşürsə, elə y kimi də oxuyuruq bunu. Yadımızda saxlayırıq. 8-də uşaqlar, 8-də, deməli, den, noç, günüz, gecə, yay, leta, zima, yay, qış, dobro, zlo, yaxşılıq və pislik. Və biz də birini yazaq, məsələn, svet, ışıq, svet və qaranlıq deyə. Тьма, я яза билярий. Маленький, большой, баладжа бёч, умный, глупый, ағылы вя ағылсыз, мәсәлін да, беля дия, саватсыз. Вя бурда яза билярий ки, мәсәлін, чёрный, чёрный, белый, ах, гара дия, бучурда яза билярий, шахлар. Кечай, нөлбәті бізім, әлі икінді сәйфәмізе, орда. 9. Прочитайте правильно, произнося безударные гласные, какие слова можно употребить со словом «стул». Обоснуйте свой выбор. Ага, составьте словосочетание, употребив их в предложении. Шахлар, стул сөзі верліп, отырачақты, да, белі, дейрісі, стул. Ве хансы сөздер дүзгін кәл. Деревянный, ағаш стул олар, ағаштан новый, ені олар, стары, көхіне да олар, грязны, чиркли да олар, долги, короткі ола білмәз. Ancaq bunlarına düz gəlir. Və necə yazırsınız? Деревянный стул, новый стул, старый стул, грязный стул deyə yaza bilərsiniz. Gəlin, indi bizdən də istəyirlər ki, biz bir neçə, deməli, yazaq, cümlə yazaq uşaqlar. Gəlin, onu da yazaq. Tak. 9 deyə yazırıq və məsələn yazıq ki, mətbəxtə yeni bir, məsələn, ağacdan olan bir oturacaq var deyiriksə, yazıq da elə iki sözü bir cümlədə işlədək. В кухне стоит, кухня стоит деревянный новый стул deyə. Ya da yaza bilərsiniz ki, новый, деревянный. Деревянный стул. Bu cür yaza bilərsiniz. И второе, məsələn, yaza bilərik ki, çöldə, bayırdə, məsələn, yəni yağışın altında qalıqda ya köhnə və çirkli bir stul var deyə yaza bilərik. На улице, на улице стоит, стоит старый, старый, грязный, грязный стул. Bu cür yaza bilərsiniz uşaqlar.
Gəlin 10-cu tapşırığımıza keçək. 10-cu tapşırıqda uşaqlar hərflər və определите, какие буквы потерялись, hansı hərflərdə və найдите антонимы. Burada антонимлər var, baxaq. Дешевый сөзі var. Ucuz. Огурец – О. Помидор – О. Коридор – О. Герой – Е. Тетрадь – Е. Мороз – О. Хороший – О. Дорогой – О. Бахала – Плохой. Пис – Урожай – О. Урожай – Язлыр. Огород – О. Морковь – Ягода – Ага. Река – Осень – Е. Бу жер язырсан ушаклар. Ва бурда дейр антоним хансыда. Дешевый, дорогой. Демели, уцуз ва бахалы. Ва плохой и хороший. Яхшы пиздия. Ке антоним вар бурда. 11-е кече ушаклар. 11-де де, демели, хецалар верли. Ва биз дюзгүн шекилде, демели, сөздер дюзелтмелик. Гелин дюзелдей хансы сөздер алынар ушаклар. Так. Выход. Чхыш дейлисе. Так. Выход. Sonra palas, palas, так, stopa, stopa, sonra lavaş, lavaş, ага, и сторож, сторож. Угу. Bu şəkildə yazdım, sizə də görsənim, uşaqlar görüşsün və deyir ki, bir neçə cümlə quraq bu sözlərlə. Gəlin yazaq. Məsələn, nə yaza bilərik belə fikirləşək? Yazaq ki, bu metronun çıxışıdır deyə. Это выход метро. Это выход метро deyə yazaq. Sonra, mama купила палас deyə yaza bilərik. Mama купила палас. Sonra yaza bilərik ki, məsələn, отец работает сторожем. Отец работает сторожем. Сторожем. Deyə bu şəkildə yaza bilərik. İndi uşaqlar baxaq, 12-də, aha, düzgün şəkildə biz cümlə qurmalıyıq uşaqlar. Gəlin, quraq. Papa мне купил интересную книгу. Ya da deyə bilərsiniz ki, мне папа купил интересную книгу. Bu cürdə yaza bilərsiniz uşaqlar. 13-də dialogdur və bu dialoga görə, məsələn, bu nümunədə siz də nə isə da elə bil, belə bir dialog qura biləsiniz. Здравствуйте, салам, скажите, пожалуйста, Володя дома? Зәхмет olmasa deyərdiniz mi, Володя evdə, deyil mi? Здравствуйте, салам, нет, его дома нет. Салам, o evdə yoxdur. Он давно ушел, o çoxdan mı gedib? Он ушел час назад, bir saat oldu ki, o evdən çıxıb. 14-də uşaqlar, составьте рассказ на тему мой друг, моя подруга. Uşaqlar, burada belə bir mətin yaza bilərsiniz ki, bax, 15-ci, mən indi oxuyum onu. 15-dəki, deməli, bu tapşırıqda necə yazılıbsa, bu cürdə yaza bilərsiniz ki, mənim dostum. Məsələn, burada 15-də necə yazılıb? У меня есть друг, mənim dostum var. Его зовут Али, onun adı Əlidir. Он учится в 5-м классе, o 5-ci sinifdə oxuyur. Али хороший ученик, Али çox yaxşı şagirddi. Ему нравится математика. Onun xoşladığı, məsələn, fən riyaziyyatdır deyə. Bu şəkildə siz də mənim dostum ya da mənim padruqa, mənim rəfiqəm deyə bu cür, məsələn, yaza bilərsiniz. Gəlin 16-ya keçək, uşaqlar. 16-da da burada tapmacadır. Что случилось? Вот беда. Я готов помочь всегда. Утром, вечером и днём я веду борьбу с огнём. Әлбəttə ki, bu yangın söndürəndə pajarnikdir. Pajarnik. Aha, bu cür yazırıq. Burada da uşaqlar, запомните скороговорку, yanıltmaş, и постарайтесь ее повторить. От города дорога в города, до города с горы. Uşaqlar, bunu tez-tez oxumalısınız. От города дорога в города, до города с горы. Bu şəkildə öyrənməlisiniz.
18. Бұрда да аталар сөзі бар. 7 раз атмер, 1 раз атрен. Шақлар 7 дәфе өлч, 1 дәфе час де. Шақлар бұрда, верне, суал вермішті. Шақлар ке 100 раз атмер да бар. Я один раз отрежь, семь раз отмер, один раз отрежь. Я не хербир белядей, да? Хербир мәлумат бахырсан, мәсәлән, китаплары хер ердә бер жүр язылып, да? Яни, Google-да да, Вуранда да бахырсыңыз ки, бірінде, мәсәлән, язылып ки, 100 дәфә өлч, 1 дәфә пич, да? Мәсәлән, бұ жүр. Бұрда, мәсәлән, 7 раз отмер, яни, оның бірі де, яни, белядей, да? Еш бірі де, белядей, да? Сәф дейіл, ұшақлар. Яни, ола білер ки, китапта, бір китапта язылар ки, 100 раз атмер, бір китапта язылар ки, мәсәлі, 7 раз атмер. Инді келін ребуса кече, ұшақлар, бұрда да, келін баха, хансы сөздерді. Р вар, бұда один, один, вә, а. Олур нә, родина, вәтен. Бұрда 100, бұда лицо, үзді, лицо, үзді, ама оны бестелер, вә, а олур. Нә олур, столица, пайтақ. Бұрда П вар, О вар, бұрда да 2. Подвал. Олур подвал. Бұрда да стол, стол олур. Вә, ұшақлар, бұны түзген шәкелді оқымалысыңыз вә тәләфіз етмәліз. Конечно язылыр, ұшақлар, конечно. Ама біз конечно дейірей. Скучно язылыр, скучно дейірей. Скучны, скучны дейірей. Что язылыр, көрсіңіз, ама біз дейірей ке. Что? Чтобы, дейсің, чтобы дия демерсің, ұшақлар, чтобы дейсіңіз. Счастье, дейсің, счастье дия язылар, ама біз неде дейлік тәләфізді? Счастье. Бақ, бұғадарды, ұшақлар, сау олон, көрішәрік.